Meyvə-tərəvəz mövsümünün başa çatması bazarlarda qiymətin artmasına səbəb olub. Bu barədə növbəti sujetdə. Bağ və bostanlarda meyvə və tərəvəz mövsümünün başa çatması bazarda satılan məhsulların qiymət artımına təsir göstərirmi? Sualımıza cavab tapmaq üçün biz hazırda Yevlax şəhər mərkəzi bazarındayıq. Satıcılar dedilər ki, əvvəlki aylara nisbətən mövsümün başa çatması ilə əlaqədar meyvə və tərəvəzlərin satış qiymətində artım var. Məsələn, bazarda əvvəl 3 kiloqram alma 1 manata satılırdısa, indi 1 kiloqram almanın qiyməti 40-50 qəpişdir. Hər kiloqramın qiyməti 40-50 qəpiş bahalaşan nar hazırda 80 qəpiş 1 manat aralığında satılır. Pomidor, xiyar, badımcan, biber və digər tərəvəzlərin qiymətində də artım müşahidə edilir. Elə bir badımcan verirdik 40 qəpiyə, 30 qəpiyə, indi veririk 1 manata. Biberi verirdik, məsələn, kilosu 30 qəpi, 20 qəpi, indi biberin kilosu 1 manat 20 yallıq, şəxsən biz. Satışı da 3-20 qəpi, 4-20 qəpi, badımcan da 1 manat. Artım var pomidorda, artım var qozda, fındıqda. Əvvəl 1 kilonu? Əvvəl 1 kilonu 1 manata satırdıqsa, indi 2 manat, 1 manat 60 qəpi. Qiymət belə artım var. Badımcandır, 40 qəpiyə satdığımız indi 1 manat, 1 kilo yarım 1 manata belə satış belədir. Arıcılar isə meyvə və tərəvəzin qiymətinin artmasının onların büdcəsinə təsir etdiyini dedilər. Meyvə, tərəvəz mövsümü başa çatdı. Aldığınız məhsulların qiymətisi qane eləyir, bahatçılıq var, artım var qiymətlərdə. Aldığımız qane eləmir, alıb satmaqla. Bahatçılıqdır. Bahatçılıqdır. Bəli. Hansılar rəzir bahatçılıq müşahidə edilir? Pomidorda, kartofda, nə bilim mən, almada, hər şeydə. Artımda əlbəttə ki, təsir qadan. Bahadır, hər şey bahadır. Yevlax şəhər mərkəzi bazarının baş nəzarətçisi Lətif Şahverdiyə bildirdi ki, mövsümlə əlaqədar meyvə və tərəvəzlərin qiymətinin artması təbiidir. Lakin o bu işdə işbazların dırnaqarası əməyinin olduğunu da istisna etmədi. Artım ola bilər də, məsələn, kətçi gətirir, kətçi gətirəndən 40 qəpiyə verir, 50 qəpiyə, alverçi alanda 60 qəpiyə, 70 qəpiyə verir. Ona görə bilə qiymət artımı var, alverçiyə görə. Kamil Balakişiyev, Eşqin Əhmədov, Yevlax.